Türkiye tarihinde Azerbaycan'a kesilen nöbeten Cemal Prenses Ciğer'den sonra ölçüde istimai siyasi vəziyyətinizi değerlendirirsiniz. Mən hələlik prosesləri durğunluğun davamı kimi qiymətləndirirəm. Çünki müəyyən dəyişikliklər baş versə də və yaxud da zahiri görünən yeniləşmə olmasa da bu proseslər ölkəni dəyişimə gətirib çıxaran proseslərə bənzəmir. Və prezident köhnə, idarəçilik sistemi köhnə, nazirlər əsasən yerində qaldılar və idarəçilik fəlsəfəsində bir dəyişiklik hiss olunmur. Ona görə də bu seçkiləri hər hansı bir islahat nəticəsinə gətirib çıxaran proses kimi qiymətləndirmək mənə elə gəlir ki, yanlış olar. Qonşu ölkələrdə, Ermənistanda və Gürcüstanda birləşdi inqilablar baş verdi, mitiqlər oldu. Bunun səbəbi nə idi? Bu sosial partlayış idi, yoxsa siyasi olun idi? Təəssüf ediləsi fakt Ermənistanda baş verənlərdi ilk növbədə. Çünki Azərbaycanın çox qeyri-bərabər və antidemokratik şəraitdə keçirilən seçkiləri fonunda Ermənistanda bir xalq hərəkatına şahidlik etdi. Bu xalq hərəkatı hakimiyyət qüvvələrinin çox sivil münasibəti ilə yadda qaldı, xarakterizə olundu. Hərçənd ki, terrorist Serj Sarkisyan insan öldürməyə, insana qarşı zor tətbiq eləməyə təcrübəyə malikdir, təcrübəsi böyüdür. Görkür, Serj Sarkisyan bu vəhşiliyini ancaq Azərbaycan xalqına qarşı tətbiq eləmək həvəsindədir. Öz millətinə qarşı bu cür davranmır. Biz də onun tam əksini görürük. Təəssüf olsun ki, Azərbaycanda hakimiyyət düşmən mövqe tutan tərəfə qarşı layal, sakit, farağat duran kimi xarakterizə edilirsə, Azərbaycan xalqının etirazına, təməl haqlarına, tələbinə çox amansız cəzalar tətbiq eləyir, həbsləri həyata keçirir. Mümkün olan bütün resurslardan istifadə edərək insanları əzir, sındırır. Buna baxmayaraq, biz bu siyasi coğrafiyada yaşamaq məcburiyyətindəyik və qonşularda baş verən hadisələri izləməliyik. Və Ermənistanda baş verən hadisələr, dediyim kimi, Serj Sarkisyanın xalqına qarşı zor tətbiq eləməmək ilə və erməni xalqının dinc yoluna məxməri inqilab həyata keçirməsinin şahidliyini etdi. Və antidemokratik Azərbaycanın seçkiləri fonunda bu proseslər dünyada böyük rezonans doğurdu. Və nəyə görə ermənilərlə müqayisə bizim üçün önəmlidir? Çünki biz bu dövlətlə düşmənçilik şəraitində, müharibə şəraitində yaşamaq məcburiyyətindəyik. Ərazilərimizin 20% həmin dövlət tərəfindən işğal edilib. Əhalimizin boyuna onda bir hissəsi köçüş etmək, yuvalarından, öz ocaqlarından köçüş etmək məcburiyyətində qalıb və 20 ildən artıq müddətdir ki, 25 il müddətdir ki, həmin insanlar tamamilə fərqli yerlərdə yaşamağa məcburiyyətindədirlər. Onların mütləq əksəriyyəti öz dədə-baba məzarlarını belə ziyarət eləmək imkanına məhrumdurlar. Bu, hər bir insan üçün psixoloji travmadır və artıq qaçqınçılıq şəraitində doğulmuş evladlarımızın institut yaşı da bitib, onlar müstəqil həyata qədəm qoyublar, onların evladları dünyaya gəlib və təəssüf olsun ki, Füzulilər, Qubadlılar, Laçınlılar, Şuşalılar, Cəbrayıllar, Zəngilanlılar, Kəlbəcərlilər, Ağdamlılar öz dədə-baba torpağında dünyaya göz açmırlar, torpağa ayaq basmırlar. Bu çox ağırlı hər bir insan üçün faktdır və insanların bir qismi torpaq həsrəti ilə dünyasını dəyişir. Biz belə şəraitdə yaşamaq zorundayıq və ermənilərlə müqayisə bu baxımdan önəmlidir. Biz həmin torpaqlara qayıtmalıyıq, biz öz haqqımızı bərpa etməliyik və ermənilərlə müqayisə bu nöqtəyə nəzərdən önəmlidir ki, biz bir dövlət olaraq, bu ülke hakimiyyətinin timsalında torpaqlarımızı dinc yolla, danışıqlar yolu ilə bərpa etmək kimi bir xətt tutmuşuq və 16-cı il aprel hadisələri göstərdi ki, bu hakimiyyət sona qədər hərbi yolundan
torpaqların azad edilməsi iradəsinə gücünə malik deyil. Müəyyən qədər birinci mərhələdə fəallıq olmuş olsa da, cəmiyyət tərəfindən dəstək alsa da bu fəallıq, ancaq sonda kənardan gələn göstərişlə, tapşırıqla Azərbaycan iqtidarı əməliyyatların dayandırılmasına qərar verdi. Bu, onu göstərir ki, siyasi cəhətdən zəif, qeyri-legitim hakimiyyətimiz qarşı tərəfin və yaxud da ki, xarici qüvvələrin təzyiq altında istənilən əməliyyata, hətta uğur əməliyyata, hətta nəticəli əməliyyatı dayandıra bilər və bu dayandırılma çox ağır nəticələr bahasına, insan etkisi bahasına başa gəlsə belə, hakimiyyətimiz belə qərarların qəbul olunmasından geri durmur, çəkinmir. Ermənilərin bu fonda, bu münasibətlər sistemində dinc yolla, məxməri yolla, hakimiyyət dəyişikliyini həyata keçirməsi, danışıqlar yolu ilə torpaqların azad edilməsinə qərar vermiş hakimiyyətimizin beynəlxalq müstəvidə mövqeylərini zəiflədir. Bütün dünya Ermənistanın bu günləri demokratik, xalq iradəsi ilə hakimiyyətə gəlmiş bir nümayəndəsi ilə təmas saxlayır. Ancaq Azərbaycanda bu bir fərqli mənzərədir. Və bu situasiyanın olması bizə Dağlıq Qarabağ məsələsinin həllində çox böyük maneçiliklər törədəcək. Və mən hesab edirəm ki, hakimiyyət qısa müddət ərzində Ermənistan hadisələri fonunda cəmiyyəti toparlamağa, Dağlıq Qarabağ məsələsi ətrafında konsolidasiyaya nail olmağa, bəyənib-bəyənməməsindən, seçki nəticələrindən, münasibətindən asılı olmayaraq bütün cəmiyyət seqmentlərini toparlamağa məcburdur. Mükəlləfdir. Hesab edirəm ki, yalnız bu yolla biz Ermənistanın bizdən siyasi nöqteyi nəzərdən mənəvi üstünlüyünü kompensə edə bilərik. Və bunun alternativini mən sadəcə olaraq görməyəm. Qaldı ki, Gürcüstanda baş verən hadisələr Saakaşvilinin vaxtında Gürcüstan xalqına bəxş etdiyi dəyərlərdən, azadlıq dəyərlərindən, demokratiya dəyərlərindən doğan hadisələrdir. Orada mənim müşahidələrim onu deyir ki, Tiflis bələdiyyə polisi gecə klublarında narkomaniyə və narkotrafikə qarşı əməliyyat keçirib. Bu əməliyyata etiraz edən gənclər polisin aşırı gücdən istifadə edilməsinə etiraz əlaməti olaraq böyük bir hərəkət başladıblar. Və diqqət çəkən odur ki, Gürcüstan polisi insanları ilə belə deyək, ixtişaş törətməyə meyilli olan gəncliyi ilə zopasız, xüsusi texnikasız, xüsusi vasitələrsiz, itləri cəlb etmədən, qoşu dəstələrini, nə bilim, cəza dəstələrini meydana çıxartmadan bacarmağa çalışır, yeri gələndə onları həbs eləyir, onları neytrallaşdırır, onları insama dəvət eləyir, ancaq heç bir halda bu insan ləyaqətinə və şəxsiyyətinə toxunmadan həyata keçirilir. Və təəssüf eləyirəm ki, Cənubi Qafqazın 3 dövlətindən yalnız biz avtoritar şəraitdə yaşamaq zorundayıq. Ermənistanı dedim, Saakaşvilinin də zamanında etdikləri bu günləri öz bəhrəsini verir. Gürcüstan vətəndaşı ləyaqətli həyat uğrunda mübarizə aparır, demokrasiya haqqına malikdir, öz istəklərini azad şəkildə meydanlarda ifadə etmək şəraitinə malikdir. Ancaq təəssüf olsun ki, Azərbaycan hələlik bu imkanlardan məhrumdur və Azərbaycan hakimiyyəti neft pulları hesabına, Azərbaycan Allah tərəfindən verilən müxtəlif dəyərlər hesabına, o cümlədən kürü, zinət əşyaları, indi təəssüf olsun ki, məlum olur ki, fahişələr bahasına Azərbaycanı dünyada biabır edir və daxili demokratiyanı boğur, ölkədə bərabər şərtlərindən siyasi mübarizənin aparılmasının qarşısını alır. Əli bəy, siz Ermənistan, Azərbaycan, Dağlıq Qarabağ münaqişəsindən toxundunuz. Paşinyan Qarabağ səbəbindən sonra sosial şəbəkədə Xankəndini vur həşdəqinə paylaşımlar oldu. Sizcə Azərbaycan belə bir gücü varmı, qüvvəsi varmı ki? Mən bu hakimiyyətin... İradəsi varmı? Mən bu hakimiyyətin vəziyyəti güc yolu ilə dəyişmə ehtimalına inanmıram. Çünki istənilən hərbi əməliyyatın keçirilməsi üçün siyasi hakimiyyət qərar qəbul edən zaman daxili imkanlarını hesablamalıdır, daxili dayaqlarını hesablamalıdır və sözsüz ki, hərbi əməliyyatların başlanması daxili siyasi dəngəyə həlləci təsir göstərə bilir. Ən azı biz 91-92-93-cü illərdə bunun canlı şahidi olmuşuq və Yeni Azərbaycan Partiyasının ən azı dayanıqsızlıq yaratmamaq üçün, hakimiyyəti itirməmək üçün və gələcəkdə də Azərbaycanı
həm də maddi baxımdan istismar etmək üçün hakimiyyəti qoruyub saxlamaq kimi bir vəzifəsi var. Və bu vəzifənin qarşısına birinci dərəcəli iş kimi qoyan tərəfin hərbi əməliyyatlara başlamasını gözləmək sadəcə olaraq zəiflik əlaməti, məlumatsızlıq əlaməti ola bilər. Çünki mən misal gətirdim 16-cı il aprel hadisələri Azərbaycan əsgərinin uğurlu əməliyyatları ilə, şərəfli mübarizəsi ilə, döyüşü ilə yaddarımızda qalıb, yaddaşlarımızda həkk olunub. Biz xeyli sayda şəhid vermişik həmin günlərdə 2000 kvadrat kilometr ərazini azad etsək də hakimiyyətin dediyi kimi bu nəticə verilən qurbanlara uyğun deyil, adekvat deyil. Bu baxımdan mən hakimiyyətin hərbi yolla mübarizə aparmasının tərəfdarıyam, amma ki, burada da bir ardıcıllıq var. İstənilən hakimiyyətin hərbi yolla torpaqları azad etmək iradəsinə malik olması üçün o legitim olmalıdır. Xalqın dəstəyi almalıdır, xalqın iradəsi ilə hakimiyyətə gəlməlidir, xalqın istəyini ifadə etməyi bacarmalıdır. Bu da gəlir normal ədalətli seçkilərə bağlanır. Əgər ölkədə ədalətli seçki yoxdursa, deməli legitim hakimiyyət yoxdur. Legitim hakimiyyət yoxdursa, deməli müharibə keçirmək üçün daxili dayaqlar mövcud deyil. Və bu şəraitdə biz hər hansı bir əməliyyatların başlamasına, Dağlıq Qarabağda uğurların əldə olunmasına ümidimiz çox zəifdir. Yalnız bir halda hesab edirəm ki, bunu biz mümkün edə bilərik. Bu halda mümkün ola bilər ki, Ermənistan yeni hakimiyyəti onlara hərbi baxımdan havadarlıq eləyən Rusiyanı narazı salsınlar. Rusiya Azərbaycan hökumətinə neytral qalacağını qətiyyətdən bildirsin. Mən hesab edirəm ki, 16-cı ilin hadisələrin başlanması zamanında Moskvanın bu baxımdan neytrallığı gözləyəcəyi haqqında öhdəliyi olub, ancaq sonradan təbii ki, öhdəliyi icra olunmadı. Və belə bir beynəlxalq şəraitin, region şəraitin yaranması halında və Azərbaycan hakimiyyətinin cəmiyyəti toparlanması şəraitində biz torpaqlarımızı bu hakimiyyətin dönəmində azad edə bilərik. Əks halda nə hakimiyyətin daxili iradəsi, nə onun cəmiyyətlə bağlıq ekvivalenti əmsalı Azərbaycanın bugünkü şərtlər daxilində torpaqları güc yolundan azad etməsini tanımır, haqq etmir. Bu baxımdan mənə gəlir ki, vəziyyətin dəyişməsi üçün yalnız hakimiyyətin statusu dəyişməlidir, o legitim olmalıdır, cəmiyyətə bağlanmalıdır, cəmiyyətin içindən güc almalıdır və o halda o hakimiyyətin etdiyi bütün hərəkətlər, o müharibə nəticəsində itirəcəklərimiz cəmiyyət tərəfindən bağışlanıla bilər, həzm edilə bilər, qəbul edilə bilər və belə olması üçün də hakimiyyət bugünkü davranışını dəyişməlidir. Əli bəy, təşəkkür edirik. Suallarımıza cavab verdiyiniz üçün bizə vaxt ayırdığınız üçün minnətdar. Siz də sağ olun.